Bey, Bodrum olmasın? Keçen il getdik də. Bakı Maldiv. Hə kızım, nə deyirsən? Şey, o tərəfə baxın. Təzədə Bodrum o tərəfində. Getmişdi yadındadır. Hələ məşgul zaten biz bir yerdə. Dedim, vaxt olun burada. Bütün gün işte deyəndə burada. Qədir Məlli. Bu nə karavan ya? Mənə neyin Narbala Məllim öz ailəsi ilə? Vay vay, bu insan mənə icazə vermir də, mən dincərimdə. Öz aləmlə, mən oturub bir kismət, bir, nə bilim, mən bir çörək yemeyeceğim də. Abi sürtüktü da ben ne diyeyim bana? Ben bunu duyuyorum ne diyeyim? Gel. Ha, burası senin yerin de, burası senin seviyen de, geldim sen buraya. Alüven, ay tamam. Ha, ne de, ne de bana, ne de? Gelin, yaşıttı gelin. Salam Mileyciğim, Kadir Mehalim, salam Mileyciğim. Salam Nerbala. Necəsiniz? Bağışladım, ben sana eline salam verem bana. Niye dedim, elin yağlıdır, ha? Yo, elim temizdir, aksine elin. Hoşlanmıram, ben de böyle. Hoşçakalın, bin yok, sen zannet bazı, necəsiniz? Nazenin, oturun. Nedir Mehalim? Nerbala, kışkın var mı, biz yavaştık. Yok, kışkırma lan, kışkırma. Bazısı rahat edin, he, oturun. Eştirem. Necəsiniz, Kadir Mehalim? Yaxşı. Kadir Mehalim. Təndirdə quzu kababı hazırdır, gəlsin. Deh, ölürəm də təndirdə quzu kababı için. gəlsin. Sən hələ onu saxlatdır, mən deyəndə gətirəsən. Get. Nəyi saxlatdır? Yoxsa onu gətirəsən, bura çaqqallar onu paramparça eləyər. Ha, heç nə. Ha, nədən? Gör özün nə həddə çatdırmısan ki, sağ çaqqal deyirik. Bəs, çaqqal deyir. Gədir mənim üzün üstüyləm dönə-dönə. Bu çaqqal sözüm nə dediniz, yoxsa ümumiyyətlə dediniz? Ümumən dedim. Gözün çıxsın, az. Gözün çıxsın. Ölürsən çaqqan çıqqanla mənim müqayisə eləmək için. Sürük burada çox fəhli başlı beynim var ha. Gədir müəllim, bizim oğlumuz balanadın, sizin qızınızın sürprizi var. Sürpriz? Bəli. Hə, badalaz. Qızıma nə sürpriz eləmsən, bəlkə Porsche zədə almışsan. Birincisi badalaz yox, balanaz. Balanaz, hə, bağışlar. İkincisi ki, Gədir müəllim, nə almışam? Porsche. Porsche nədir? Maşındır da, çuşka. Nə Porsche? Maşındır Porsche. Maşındır da, cip Porsche. Məndəkindən daha yoxdur. Mən bilmirəm, niyə Porsche, Porsche, mən bilmirəm, Gədir müəllim. Yox, başqa sürprizi var. Balanaz, öz adaxlısına şiir parçası hazırlayır. Doğru. Desin bir görə. Desin, Nazənil bacı. Ha, Zəlinlə də. Bəli. Nazənil, Zəlinlə də. Nazənil bacı, üzün istəyirəm. Qəşəng şiir demək var. Desin. Dur de. Dönəyə, diyan. Uzadandı. Geçen, heyecanlanma. Geçen dur. Geçen dur. Dansına okşayın, toçunu. Dansına. Yaxşı. Min defa dedikten geçen dur. Ne? Düz dur, beni bir bükme. Diyan. Başla. Başla göre hadi. Eşkidir mihrabı. Eşkidir mihrabı. Canıva azar. Canıva azar ne de? Uca. Göylerin. Eşkisiz, ey, dünya, nedir, değerin, indi bulup tövdü. Ay oğul, hamısını bir yerdədir. Ay, zəlil olmuş bir yerdədir. Gör, az bunun gene rüçün oyun tatlı bu yer. Hay, sizin olmasın uşağıdır da. Siz öğretmiş bunu. Bir gün yat. Ay oğul, demedim ki gece yatma o şeyini öyle. Hay, bir şey olmasın. Adam içinde gene ne bir yambır yesen. Yattaş kartı balacı kalmış. Adam içinde yani kız otur. Uşaqdır. Bəs arvad almaq istəyir, şeir öyrənmək istəyir. Mənim xoşuma gəldi. Gələ bu 1 manatı qoy cibinə. Dədəm qoymur. Ha, dədən kim də qoy cibinə deyirəm ha. Yaxşı. Bu gözəl şeir idi, qəşəng idi. Qədir müəllim, təndirdə səbət kababı hazırdır, gəlsin. Bəh, təndirdə kabab əladır. Hə, gəlsin. Ha, gələ nə gəlsin? Sən onu saxla, mən sənə işarə eləndə gətirərsən. Hələ tələsmə də, tələsmə. İndi oturum işarə gözləyəcək 1 saat. Nəri? Hə. Əsas məsələyə. Əsas məsələ nədir ki? Biz bura niyə gəlmişik? Niyə gəlmişik? Hə. Qədir müəllim. Hə, Nərbala. Bayaq dedim, sənə qurban olum. Bir dənə o qızı vızın həyətini verin.
Yol üstü gələndə qəşəng üzü yalmışam. Nişan üzü gəli. Orda. Hə. Oğlumuzun nişan üzüyünü taxsın da qızımızın barmağına. Hə, üzü yalmışsın. Gəli, hə, hə. Hə, mən indi bildim ki, siz avara adamlar deyilsiniz. Ciddi adamlarsınız. Gördün? Nə deyirsən arvad? Nə deyirəm ay kişi, iki qızımız var da. Heç olmasa biri xoşbəxt olsun. Olsun da, olsun. Sağ ol nəzərin başı. Gör nə deyirəm? Gəli. Dur üzüyü. Hə. Tax gəlinizin barmağına. Əşə, görəksiz. Bax görə. Oradan bıçağı ver, bıçağı ver. Bıçağı. Hə. Bu üzüyü cibirləmiş dikmisən? Qədir müəllim, bayaqları biz avtobusdan gələndə gördüm yazıblar ki, itən əşyalara sürücü cavabdeh deyil. Ona görə də tikdim bunu cibimə ki, birdən itər, birdən oğurlayalar ona görə. Gələ, gələ ay oğlum, dur üzüyü apar tak adaqlığın barmağına, yeni. Gəl, gəl. Allah xeyir versin. Xeyir versin, gəl. Tez elə day. Parmağıma balacadır. Başa düşmədim. Siz necə üzüyü almışsınız ki? Heç qızımın barmağına da gəlmir. Ay, nə sənin başı qurban olumsa, oğlumuzun barmağına gəldi, dedik qızın da barmağına gələrdi ana. Tam babacığım, mən çox üzr istəyirəm. Bəyəm sizin oğlunuzun barmağının razməri mənim qızımın barmağının razməri kimidir? Eynidir. Ay, gedin, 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 bunu genişləndirin, sonra gələrsiniz, gəl. Gedən, gedən, durun, durun, durun. Gedək dana, gedək. Gəl, gəl, bana gəl. Afcan. Gədə, gəl, gəl. Orada da quzu təndirini gətir, gəlsin. Deyən, deyən, gözləyin, gözləyin. Quzu təndiri gəlin. Bir dənə budundan, orasından, burasından yiyin, gedən, oturun. Deyən, yaman azmışsa. Deyən, hə. Üç dənə mərci gətirin, bunlar yesinlər. Üç dənə mərci. Səbəti gətirmə, mən nəni gətirəsən? Üç dənə mərci, hə, hə. Üç dənə mərci. Durun, az, durun, az, durun. Gedən yoldan, kətədən zətdən alaram, durun. Ben aşkan aram, iki göğəntini bu uzunda. Hə, gəlin, gəlin. Gəlin, az, gəl, bana, gəl. Gəl, gəl. Bunlara bax, hə, durasan, qurbaq, hə. Sən, sağ olun, sağ olun. Sağ olun, sağ olun. Nazlı xanım, sağ olun, sağ olun. Gəl, gəl, gəl. Sən, sağ olun, Nazlı xanım, sağ olun.